Salam, hər vaxtınız xeyir dəyərli müştərimiz. Masazırda Xəzər yaşayış kompleksində qazlı, qubçalı, lifli bir mənzilimizdən sizi tanış edəcəm. Qonaq otağımız göstər. Mənzilimiz yeni təmirdən çıxıb ağappaq şipşirin. Mənzilimizin koridoru, sanitar qovşağı, mətbəxi, yeri mərmərdə alt istipolla təchiz olunub. Hal-hazırda kombi sistemimiz işlək vəziyyətindədir. Qazımız var. Bu mənzilimizin girişidir. Dəyişilib, seyf qapı qoyulub. Bu qladovkamızdır. Bu bir yataq otağımızdır, sanitar qovşağımız, ikinci yataq otağımız, mətbəximiz. Mətbəximizin də yeri mərmərdə alt istipolla təchiz olunub. Dəyərli müştərilərimiz, 8 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Qanuni 3 otaqlıdır. Balkonumuzu göstərir zəhmət olmasa. Kombi sistemimiz tam işlək vəziyyətindədir. Hal-hazırda biz mərmərin üstündə, toplipolun üstündəyik, işlək vəziyyətindədir. Mətbəx mebelimiz yığılıb. Yeni təmirdən çıxıb, təmirdən sonra dəyərli müştərilərimiz yaşayış olmuyor. İndi isə keçirik yataq otağına. Bu bir yataq otağıdır. Yaxınlığında məktəb, bağça fəaliyyət göstərir. Mənzillə bağçanın ara məsafəsi maksimum 150 metr olar da, hə? 150 metr. Bir dənə göstər həyət evlərinə. Bütün mənzilimizin pəncərələri həyət evinə baxır, qarşısında bina yoxdur. İndi isə keçirik sanitar qovşağına. Bu da sanitar qovşağıdır. Mənzilimizin suyu, işığı, qazı, lifti, sənədləri tam qaydasındadır. Yeraltı maşın dayanacağı var. Deməli, dəyərli müştərilərimiz, bu qladovkadır. Boydan boya şkaf yığa bilərsiniz. Şkaf üçün nəzərdə tutulub. İndi isə keçirik İkinci yataq otağına. 83 kvadrat metrdir. Qanuni 3 otaqlıdır. Start qiymətimiz 125 min manatdır. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görə biləsiniz. Sağ olun.